Ümumqoşun poligonunda hava hücumundan müdafiə bölmələrində döyüş atışları icra edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə atışların keçirilməsində məqsəd şəxsi heyətin zenit raket komplekslərinin idarə etmə bacarıqlarının təkmilləşdirilməsi və döyüş qabiliyyətinin daha da yüksəldilməsidir. Atış çalışmalarında OSA və S-125 zenit raket komplekslərinin start mövqeyinə çıxarılması və döyüş tətbiqinə hazırlanması üzrə normativlər yerinə yetirilib. Komplekslərin döyüş heyətləri qarşıya qoyulan tapşırıqları peşəkarlıqla icra edib.